Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə əla bir ev çəkib təqdim edirəm. Yeri də ki, super. Masazır qəsəbəsində düz yolun qırağında. Bax bu bizim evdir. Bax bu da ki yoldur. 5 metrdir. Bax 5 metr buradan bura çıxıb otursan avtobusda gedirsən şəhərə. Masazır qəsəbəsində Qum bazarından yuxarı bir də görsə evlər çıxır ki, dal tərəfdə, arxa tərəfdə, 5-6 nömrə məktəb tərəfdə gedir çıxır haralarsa yox. Yeri əla, asfalt, qapıya qədər asfaltdır. Bax həmin bax bu evdir. Çoxdankı evdir, bir neçə illərin evidir. Daxil ol evimizin həyətinə. Yəni üstü navesdir. Qabaqlan bunlar reşetkalarını da düzəldib. Mən sizə göstərim. Bax bu da avtobus. Bax keçdi avtobus. Düz yolun qırağında. Yəni birinci evdir. Yolun qırağından birinci evdir. Bax bu onun həyətidir. Hündür ərazidədir. 4 daş kürsü üzərində tikilib. Yəni evi içində veş çoxdur. Mən sizə indi göstərəcəm. Evimiz bu başdan deyim ki, kombi sistemi ilə qızdırılır. Daxil ol evimizin içinə. Yenə də deyirəm, evi içində əşyalar həddən artıq çoxdur. Bax bu bizim qonaq otağımızdır. Gördüyünüz kimi stolun üstünə stol qoyublar. 5 həddən artıq çoxdur. Ev qeyd etdim ki, kombi sistemi ilə qızdırılır. Qaz, su, işıq daimidir. Nə vaxt açırsan suyu gəlir. Burada evimizin yataq otağıdır. Beşi həddən artıq çoxdur. Olsa qardaş bu iki otağı satır. Deyir ki, mənim üçün 3 otaq al. Bura yerləşmirəm. Bu da ki, mətbəxidir. Necə deyirlər, lap kamera xraniyyə oxşuyur. Bax, bu da ki, hamamla ayaq yolsu. Bütün aksesuarları var. Heç bir manat da xərc qoyma. Gəl yaşa. Qiymət 45 min manat. Kim alsa Allah xeyir versin.